Gördük değerli izleyiciler, her vaxtınız xeyir olsun, gecenin sehrinde hoş gördük her birinizi. Bugünkü verilişimiz, bəli, bu gecenin sehrinde türkü gecesiyle sizleri salamladık. Bizim çok sevdiğimiz, benim çok sevdiğim Roman Azaflı'nın ifasında güzel bir türkü söylenildi ve elə o ifa ile de sizleri salamladık. Doğrudan da
Yol verin, Turan gəlir. Bəli, yol artıq açıqdır və Turan da gəlir. Düşmən kör olur. Allah Azərbaycanımızı qorusun. Allah bizim ordumuzu, əskər və zabitlərimizi qorusun. Şəhidlərimizə Allah rəhmət eləsin. Onların artıq ruhu şaddır. Və dəyərli izləyicilər, qonaqlarımı təqdim edin. Bugün başqa insanlar dəvət eləmədim. Üç sevdiyim, yəni mən bütün qonaqları sevirəm, amma bugün türkü gecəsi olduğu üçün üç belə o ürəkləri ondan, damarlarından axan qan, bəli, onların dillərindən belə türkü sözü düşmür. Ondan bayrağımızı çox sevən, bayraq sevdalı, torpaq sevdalı və qolça qopuz heç vaxt əllərindən düşməyən üç gözəl qonaq dəvət eləmişəm. Qonaqlarımızı tanıdınız, amma mənim borcumdur ki, verilişimizə dəvət olunan qonaqları sizlərə təqdim edək. İfasını eşitdiniz Roman Azaflı, Azaflı Mikail Ocağının söz yadigarı, davamçısı və Səyyad Aydınoğlu. Siz də xoş gəlmişsiniz və Zahar Həsənov. Bu üç gözəl insan bugün, dəyərli izləyicilər, inanın, sizlərin könlünə elə bir o ifaları ilə sığal çəkəcəklər ki, bəlkə də, nə bilim, heç bu gecəni sevincdən yata bilməyəcəksiniz. O səs qulağınızdan getməyəcək. Hər biriniz xoş gəlmişsiniz. Çox sağ olun, var olun. Roman, necəsin? Var olasınız. Nə vaxt gəlmişsən rayonuna? 3-4 gün olar. Çox müştəyirsən orada. Ata sən çox müştədir, hələ onu deyil. İş insanın cövhəridir. Bəli. Əlbəttə, zəhmət lazımdır. Eldir, obadır. Sənətkar elin obanın içində olmalıdır. Aşıq el adamıdır. El aşığıdır. Allah var eləsin. Tamaşaçılarımız salamlayıram. Hər kəsə təşəkkür edirəm. Tovuz bölgəsində vəziyyət necədir? Həmişəki kimi gözəldir. Gözəl. Gözəl günün olsun. Var oldu Roman. Səyyad, sən necəsən? Çox sağ olun. Allah sizi var eləsin. Allah sən də var eləsin. Çox təşəkkür edirəm ki, bugünkü geziyə də mənə də dəvət eləmişsiniz. Var olun. Siz həmişə bizim sevimlimiz olmuşsunuz. Sizə hər birimiz çox istəyirik. İlk öncə fürsətdən istifadə edib öz xalqımı bu bayram münasibəti ilə, torpağımızın işğaldan azad olduğu bayram münasibəti ilə təbrik edirəm. Allah ordumuzu qorusun, Allah Cənab Ali Başkan komandanımızı qorusun və bugünkü günümüzdə inşallah həzin türkü gecələri qonaqları ərmağan eləyəcək inşallah. İnşallah və dəyərli izləyicilər, yəqin ki, Səyyadı tanıdınız. Səyyad bizim çox sevdiyimiz ruhu məkanı şad olsun. Torpağı sanı Səyyadə Allah uzun ömür versin. Aydın Çobanoğlunun yadigarıdır. Bunu da belə deyək. Zar, axşamınız xeyir. Axşamınız xeyir olsun. Qonaqlarımızı salamlayıram, bizi izləyən tamaşaçılarımızı salamlayıram. Qardaşımız Romanla çox səhnə bölüşmüşük, amma Aydın qardaşımızla tanış olsaq da, Səyyad qardaşımızla üzr istəyirəm tanış olsaq da, birinci efirimizdir. İndi belə gözəl sənətkarlar yəqin ki, bizə qüvvə verəcək və biz az da olsa istədiyimizi eləyəcək. Efir öncəsi Romanla söhbət elədik. Roman deyir, mən sənə güvəndim. Dedim, yox Roman, mən sənə güvənib gəlmişəm. Çox təşəkkür edirəm, var olun. Yəni, Roman olan yerdə, Səyyad olan yerdə, sən olan yerdə bugün gözəl bir gecə olacaq. Düzdür, Səyyadlə Roman, onlar bir-birindən ayrılmır. Çünki o türkü var söyləmək, türkü var. Yəni, bunlar bambaşqa avazdan oxuyurlar. O yanıqlı və Roman Azaflını da niyə tez-tez dəvət edirəm? Doğrudan da əsl sənətkardır. Belə deyək, bəli. Ümumiyyətlə, çox üzr istəyirəm, Roman haqqında bir qısa məlumat verim və öz fikrimi bildirim daha doğrusu. Buyurun. Roman Azərbaycan saz sənətinə 21-ci əsr üçün Allahdan bir hədiyədir. Bəli.
Roman, Allah səni var eləsin. Bəli. İnşallah hər birimiz sənə güvənirik. Sol əsas İrfanda doğrudan da çox mükəmməl. İrfan da ki, Allah ustada rəhmət eləsin. Amin. Oxuyanda da hər bir zaman ustad Mikail Azadlı gözümüzün. Yəni, mən Səyyət, bax, roman oxuyanda çox vaxt onun üzünə baxmıram. Baxmaq belə istəyirəm ki, biraz ona baxmayayım. Niyə? O oxuyanda belə bilirəm ki, Mikail Azaflının səsinə qulaq asıram. Allah səni var eləsin. Var ol, hər biriniz Allah var eləsin. Amin. Var ol, dəyərli qardaşlar. Var ol. Həm də romanda, bilirsiniz, biraz oğlan uşaqları bambaşqa olur. Romanda o qədər abır həya var ki, yəni, onu sözlə demək, sancaqlı, qabır, həya, yerini bilən, hər biriniz eləsiniz. Amma bugün elə hamı romanı təriflədi, roman oxuya bilməyəcək. Roman oxuduğu musiqi, roman öz musiqisidir. Söz musiqisi romanı. Bəli, romana aiddir, valla. Eşq olsun. Müharibənin o qızğın vaxtında roman bu mahnını bəstələdi. Roman. Nə gözəl, nə gözəl, halal olsun. Bax, mən niyə deyirəm? Mən bilirəm ki, bax, Səyyatda. Romanda, yəni bunu dəqiq biləm, elə sizin özünüz, mən sizə sən deyə müraciət, çünki mütləq, siz mütləq. Mənim yanımda mütləq. Çox, yaşdan kiçik, səmimi münasibət bəli, olduğuna görə söhbət yaşdan getmir, mən kiçik bir uşağa da, yəni uşağa yox, lap 20-21 yaşı olsun siz sən, deyərəm, amma yox, çox ərk elədiyim, çox istədiyim, bəli, səmimi münasibət olduğum insana sən deyə müraciət bəli, eləyirəm. Bax, mən bir söz deyim, bax, burada üç çox istədiyim insanlar var. Üç qardaş. Allah heç vaxt sizin bu gözəl münasibətinizi, bu qardaşlığı bir-birinizdən əksik eləməsin. Onu yəni ən azı mən bilirəm. Amma bilirsiniz, mən kimlərə daha çox vurğun oluram, bağlı oluram. Canım qədər çox istəyir və hörmət eləyirəm. Bayrağını sevən, torpağını sevən insandan pislik gözləmə. Söhbət Azərbaycanın ər igidlərindən gedir. Bayrağını sevən, torpağını sevən ailəsini də sevir, torpağını da sevəcək və ətrafdakı insanlara da yüksək səviyyədə münasibət bəsləyəcək. Bu, həqiqət budur. Eşq olsun sizə və dəyərli izləyicilər. Mən geri çəkilirəm, arada danışacağım. Söz musiqinin və qonaqlarımızın gözəl ifalarındır. Telefon nömrəmizi deyirəm. Buyurun istəsəniz, zəng vurun və feyziyab olun bu gözəl gecədən. 510-3806. Buyurun. Söz, meydan sizindir, dəyərli, gözəl insanlar, qonaqlar. Mən sizə qonaq demirəm. Çünki siz tez-tez gəlirsiniz bura. Elə bilirəm ki, bax, bura mənim bu gün, bu saatda, bu iki saatda evimin qonaqlarısınız. Buyurun. Dişatxan bir türkü ifa eləyəcək. Roman da çoxdandı rayondaydı deyə ona görə fürsət tapıb məşq deyiləməmişik. Elə bura gələndə bir-birimizi bir arifə bir işarə də bəsdi. Romanın elə məsləhətləşdi. Aşıq Seyranidən oxuyacaq.
Oh,
Reklam dəqiqələrimiz bitdi. Səyyad, təşəkkür edirəm. Siz... İnanın, elə bilin ki, mən danışmaq artıq istəmirəm. Niyə? O qədər gözəl ifa edirsiniz. O qədər gözəl səs var burada. Sadəcə olaraq mən də, bax o tamaşaçılarımız kimi, mən də dinləmək istəyirəm. Var olun. İnanın. Mən çox üzr istəyirəm. Çünki çoxdandır efirə də çıxmırıq, yəni məclislərə də getmirik deyə. Havanın da bu dəyişməyi ilə əlaqədar səsdə bir balaca problemlər olur. Sona yaxın bir balaca xırıltı oldu. Yox, evi yox. İndi sizə qəşəng bir çay gəlir. İnşallah. O çayı içəcəksən və xırıltı yox olacaq. Dilşad xanım, deməli mən bir təbrik var. Bugün mənim atamın ad günüdür. 64 yaşı tamam olur. Allah ömür atamı efir, Allah sağ ol. Təbrik atamı təbrik edirəm. Uzun ömür, can sağlığı. Hər kəs, qardaşım, gildi uşaqlar, hər kəs bizdədir. Bir dənə mən buradayım. Efir vasitəsində təbii gün atamın simasında bütün ad günü olanları təbrik edirəm. Allah valideynlərə can sağlığı versin. Amin inşallah. Mənim atam belə kişidir. Mən də sənin elə buradan atanı təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Bugün indi reklamdan sonra bizim birazdan başqa təbrikimiz də var. Və mənim kəndimdən də, öz doğulu boya başa çatdığım kənddən də bir təbrik var. Balaca bir nəvə öz babasını təbrik edir, onu da verəcəyik. Və o uşaq, Məhəmməd adında uşaq, dünən yadımdan çıxıb, babasını təbrik edib. O da indi gözləyir uşaq ki, mənim adımı çəkəcəklər və babamı təbrik edəcəm. Mən doğrudan da uşaqları mən o qədər çox sevirəm və heç bir uşağı da yəni aldatmaq düzgün deyil. Amma Məhəmməd, birazdan elə rejissorumuz deyir hazırdır. Bu balaca Məhəmməd, 5 yaşlı Məhəmməd, babası Ramiz müəllimi təbrik edir və babasının ad günüdür. Biz də bu təbrikə qoşuluruq. Ramiz müəllim, siz uzun ömür, can sağlığı arzulayıram. Var olun və bizim Mehriban Çələbinin də nəvəsinin ad günüdür, onu da təbrik eləyək. Sonra yaddan çıxmasın. Mehriban xanım, gözəl şairəmiz, gün o gün olsun, bax o nəvən böyüsün və onun toyunu görəsən. Allah hər bir ata-anaya uzun ömür, can sağlığı versin, bütün ata-anaları Allah qorusun. Allah heç bir ata-anaya da evlad acısı yaşatmasın. Amin. Hamı evində xoşbət, sağlam, gümra, bu gözəl, bax bu müqəddəs ay ki biz yaşadıq bir ay, o da hər bir insana ruzu, bərəkət, sağlıq bəxş eləsin. Amin. Hər bir kəsin Amin. Ömrünə Amin. Amin. Və sizlərə əlbəttə var olun. Nə ifa eləyəcəksiniz? Roman.
Thank you.
derdim senden başka der Dürerleri aşure ettin.
sen kendini kahrettin. Bir kez sana mağlanmışım, ben kendimi avutmuşum. Sevdan eyle kahrolmuşum, sevdan beni ey kül eyledi. Sevdan eyle kahrolmuşum, sevdan beni gül eyledi. Reklam dəqiqələrimiz bitdi. Nə yaxşı ki reklam var. Nə yaxşı ki reklam dəqiqələrində sizlə daha gözəl bir yaxından söhbət eləyirəm. Bir daha bilirsiniz, təşəkkürü bilmirəm hansı formada, amma forması yoxdur onun. Bugün üçünüzə də böyük bir alqış düşür. Böyük təşəkkür düşür. Təşəkkür var olun. Bir-birinizi, sizi bir-birindən ayıra bilmirəm. Tamaşaçılar da özürü saysın. İnanın, siz okuyursunuz. Başqa-başqa yerlərdə qaldıq. Çünki, özür istəyirəm, sözünüzü böldüm. Pandemiyaya görə, ona görə, yəni görüşmək olmadı, bir-birimizdən əlaqə saxlamaq olmadı. Çünki internetlə də ki, biraz gecikmə olur deyə, onu da məşq eləmək olmur. Ona görə problemlər yaranır. Bilirsiniz, nə qədər problem olsa da, bəyək deyirsən, ey bir balaca boğazım, indi biz istəyirik ki, gələn qonaqlara su istəyən su içir, çay istəyən çay içir. Yenə sənə gözəl bir çiçək çay demişəm, dəmləyir, gələcək. Sən çiçək çay boğaza xeyirdir. Və o qədər, bilmirəm, sağ olun, var olun, o qədər zəhlər gəlir ki, o qədər zəhlər gəlir və hər birinizə də xüsusi təşəkkürlər deyirlər. Siz oxuyanda, bax, mən deyim, inanın, kadr arxasında bizim operatorlar Ziyadır, çox sağ olsun. Bütün, ümumiyyətlə, bax, bu texniki heyətə böyük təşəkkür edirəm. Redaktora, rejissora, Kəmalə xanım, İsmail, Hüseyin, Təzəgül, Ceyhunə, qoy bir-bir adını çəkim, Orxan, Ziya, hər birinə təşəkkür edirəm. İnanın, onların baxışlarından, işarələrindən də mən hiss edirəm ki, o qədər zövq alırlar. Onlar deyir, bir ifa xoş olursa, gözəl olursa, insan başını buluyursa, deməli, onun rəyincə xəbər verir. Və siz hər bir insanın o könlünü oxşadınızsa, türklər demişkən, nə mutlu bizə. Valla, tamaşaçı dinlənir, tamaşaçı dinləyir sizi, zövq alırsa, deməli, eşq olsun sizə. Bizim də borcumuzdur tamaşaçıları, bizi izləyənləri, bizi dinləyənləri, bizi yaxşı ifalarla sevindirmək, yaxşı ifalarla onların könlünü xoş eləmək biz musiqiçilərin borcudur. Və mən bütün əməkdaşlarımızın adını çəkdim, amma bax, mikrofonu əlinizə alırsınız, gözəl səsləndirmədir. Bizə nə qədər zəng vururlar ki, verilişiniz o qədər gözəl səsləndirmə var ki. Onun üçün də Elçin, sənə xüsusi təşəkkür edirəm, Elçin Nəcəfli. Yəni, həqiqətən eşq olsun.
Var olun, çox sağ olun. Hər birinizə təşəkkür edirəm və hər birimizlə dinlənirik. İndi nə oxuyacaqsınız? Siz nə istəyirsiniz? Bayaq nə dedin? Cərrah başa. Gəlsin Cərrah başa. Bir Karadəniz türküsü. Nə gözəl. Olsun sənə. Çox sağ ol Səyyad. Var olasan. Gədəbəyin dağlarından yığılmış. Bax o kəhli yotu çay təşəkkürlər, gəldi. Çox sağ ol. Var olun. Amma kəhli yotu çay qətnən içilir. Biz sənə qəşəng şokolad veririk ki, şokoladla daha gözəl olar. Sən çayını iç, biz isə söhbət eləyək. Var olun. Roman. Hacı. Zavr, nə ifa edəcəksiniz? Roman qardaşım sazı nə ifa edəsə, biz də romana qoşulmalıyıq. Çünki roman həqiqətən gözəl
sənətkardır, qardaşdır. Ona görə roman nə ifa eləsə, nə müşahidə eləsə biz hazırıq. Nə gözəl. Reklam arası da bir əmmə oğlu istədilər. Bizim televiziyanın əməkdaşları çalışıb onu da mütləq olaraq yerinə yetirərik. Fərdi Tayfurdan əmmə oğlu. Nə gözəl. Və çoxlu sayda bizə mesajlar gəlir. Yaşar hanım, çox üzr istəyirəm. Zahir, çox üzr istəyirəm. Elə mənə də bayaq telefona bir baxdım. Şəmkirdən bizim hərbiçi dostlarımız var. Onlar zəng eləmişdi, bizi baxıb izləyirlər. Namiq qardaşım başda olmaqla bütün hərbiçilərin hamısını salamlayırıq. Bir tərəfi Gədəbəydəndir, bir tərəfi Şəmkirlidir. Nə gözəl. Bütün tamaşaçıları biz salamlayırıq, amma ələl xüsusdə hərbiçilərimizə. Əlbəttə, Allah hərbiçilərimizi qorusun. Əskər və zabitlərimizi Allah öz pənanında saxlasın. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhu məkanı cənnət olsun. Sizin bu avazınız, bu oxumağınız elə bilin ki, bir ana laylasına bənzəyir. Mən elə bənzədirəm. Elə bil ki, sanki, bax o ürəyi yaralı olan anaların ürəyinə siz təsəvvür edin, bu ifanız bax o ürəklərə bir məlum oldu. Bax bunu... Mən çox üzr istəyirəm, vaxtınızı çox almayacağım. Bu Cərrah Paşanı Allah rəhmət eləsin, Mübariz İbrahimova. Allah rəhmət eləsin. Baxın, o insan çünki bu mahnını başqa bir kanalda bizim çox hörmətli dostumuz olan Mirələm Mirələmov ifa elədi. Türk, Karadəniz türküsüdür. Onun haqqında da bir veriliş. Atası bunu dedi, ondan mənim yadımda qalıb ki, hər gün bu Cərrah Paşanı Lorilli dedi, Mübariz İbrahimov özü zümzümə edirmiş. Ən xoşdadır. Ha, özü. Bəli, özü. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bizim yenilməz ordumuzun başını həmişə uca eləsin. Mən həqiqətən də baş əyirəm ordumuzun Ali Başkan komandanımızın qarşısında. Bəli, bizim Ali Başkomandanımız, bizim indən belə başımız tam uca. Və bizim bax bu üç rəhli bayrağımız, eləcə də bax bizim bu qardaş Türkiyənin bayrağı bizim masamızın üzərindədir. İnşallah qısa bir zamanda bax o bilirsiniz erməni deyilən bir mən onları adını da çəkmək istəmirəm. Ümumiyyətlə, insan bir gözəl ad çəkər. İnşallah bizim bu bayraqlarımız İravanda sancılacaq. İnşallah. Bizim keçmiş İravan torpağımız da özümüzə qayıdacaq. Yani. Bax, o gün çox yaxındadır. Allah qoysa, Allah bizim, bax, nə bilim, xalqımızı, millətimizi qorusun. Olacaq da, bəli, olur da. Bəli. İnşallah, var olun. Buyurun, buyurun. Eşitək sizdən. Çoxlu zənglər gəlib, ona görə mən dedim ki, yəni hamıya təşəkkür edəyək. Kısa oldu.
karşı değil duman oldu, buz oldu. Yar yolunda uzun ömrüm kısa oldu, sazına kurban, eline kurban, Allah'ına kurban emoğlu. Ben de bu dağların sesine geldim, meleşir kuzular sesine geldim. Bir garip ölmüş de yasaya geldim, geldim emoğlu. Ben de bu dağların sesine geldim, meleşir kuzular sesine geldim. Bir garip ölmüş de yasalar geldi, geldim emoğlu. Çokumuş, çokumuş. Bu dünyanı sonsuza dek bellerdim, deme dünya dörtte günlük yolumuş, yolumuş, yolumuş. Deme dünya dörtte günlük yolumuş, yolumuş, yolumuş. Yaylalara veda ettik, veda dağlara. Yaylalara veda ettik, veda dağlara.
yorganı yatağa alıp düştük yollara. Gülü çemeni değişti kör betonlara. Köyü düşündük canım, içim yanıyor. Kanıyor da güzel anam, içim kanıyor. Burada dost bildiğim ısırgan otu, elimi tuttukça elim kanıyor. Şeref ekmek bulamazken şerefsiz budur. Götürdükçe ciğer anam, içim kanıyor. Götürdükçe ciğer anam, içim kanıyor. Götürdükçe ciğer anam, içim kanıyor. Götürdükçe ciğer anam, yaram kanıyor. Götürdükçe ciğer anam, yaram kanıyor. Şu dağlarda kar olsaydım, olsaydım bir asir rüzgar olsaydım, olsaydım şu dağlarda kar olsaydım, olsaydım bir asir rüzgar olsaydım, olsaydım. Ehsen size. Sesimizde olumsuz kusurlar var. Valla, ben size bir söz deyim. Ben İctimai Televiziyada işleyəndə bizde her birinci gün verilişlerde letuşka deyilen bir şey olurdu. Misal üçün, her gün kimse, ASTV'den beri de, her gün kimse bir növbətçi olur veriliş boyu. Həftənin birinci gün herkes öz iradını bildirir. Kimin verilişi yaxşıdır, kimdə hansı qüsurlar var, kim gözəl alınıb. İnanın, belki de eşidir, o vaxt məndə Azərbaycan palitrasıydı. Ümumiyyətlə, bu milli dəyərlərimizlə, milli ənənələrimizlə bağlıydı. Və günlərin bir günü kimsə herkes iradını bildirəndə, biz getmişdik Lerikə, niyə gətirirəm bu sözü? Lerikdə bir dənə cinlər mağarası deyilən bir dağın 350 nə bilim, metr hündürlüyündə bir dağa qalxdıq və orada deməli qəbilə tayfaları filanlar yaşadığı yerə girdik və oranı çəkəndə orada sürüşmə baş verdi. Mən də geyimindi dağlara çıxırıq, əlbəttə şalvar filan giymişdik, orada torpaq sürüşməsində bulandı. Da rəng dəyişir. Orada kimsə dedi gərək bu elə bir geyim geyinərdi ki, o toz bilinməməlidir filan. Buradan da İsmail müəllimə xüsusi təşəkkür edirəm, bəlkə də baxır. Ömərov qayıtı dedi ki, Dilşad xanımın elə ən pis verilişi ən gözəldir. İndi bunu niyə misal gətirdim? Sizdə ən
sizin nəzərinizdə götürdüyünüz ən pis oxumağınız ən gözəldir. Çox sağ olun, təşəkkür edirəm. Sizə həqiqətən alqışlar. Hər birinizə xüsusi təşəkkür edirəm. Bu cür ifaya kim pis deyər? Kimsə pis deyə bilərmi? Çox üzr istəyirəm. Ustaddan bir stat gətirin. Allah rəhmət eləsin Yaqub Məmmədova. Allah rəhmət eləsin. Böyük sənətkarımız, böyük professor idi. Doğrudan müğamın bir professor idi. Həqiqətən də. Yaqub Məmmədov bir gün toy məclisində olanda adətən olur da biz el şənliklərinə toya gedəndə bu bir adətə çevrilibdir. Kiməsə hansısa bir musiqiçiyə söz verəndə, xanəndəyə söz verəndə elə mikrofon götürür, sən Allah bağışlayın, biraz səsim yerində deyil. Rast düşüb Yaqub Məmmədovun məclisinə götürüb, ta indi Yaqub müəllimin yanında nə oxuyacaqdı ki bu xanəndə? Götürüb mikrofonu qayıdıb ki, Yaqub müəllim, sən Allah bağışlayın, biraz soyuq dəyib, səs yerində deyil. Deyir, bala, səs düz olanda oxumağa nə var ki? Oğul deyirəm ki, səs işləməyəndə oxusun. Ay, sağ, görürsünüz. İndi sizin oxumağınız o qədər gözəldir ki, valla, bax, Səyyadın səsi yavaş-yavaş düzəldir. Amma sizdə su istədiniz, yəni çay istəmədiniz. Gədəbəydən gələndir, eləmi? O dağlardan yığılan kəliyotudur. Var on, var on, var on. Elə ki, Gədəbəydən söz düşdü. Bəli. Gədəbəydən bizim su reklamımız var. Bu reklam xatirinə deyil, öz Gədəbəy sularımız. Gədəbəyin o reklama da baxaq. O dağlarından yığılan sular əl dəyilmədən qablaşdırılıb. Gözəl-gözəl onu... Təbiət insanın evidir. İnsan təbiətdən güc alır. Təbiətin özündə cəmləşdirdiyi, orqanizmimizə lazım olan gücü özündə cəmləşmiş təbiətin möcüzələrindən biri olan Özgədəbəy bulaq suyudur. Özgədəbəy qarlı dağlardan hər mövsümə uyğun dəyişən təbiətin özündən süzülüb axan bulaq suyudur. Özgədəbəy markası adı ilə hər kəsin səfər dostu, hər ailənin süfrə yoldaşı, hər uşağın güc mənbəyi olması üçün təbiətin bizlərə verdiyi imkanlardan istifadə edərək bulaq suyunu qablaşdırdıq. Müasir avadanlıqlarla təchiz olunmuş zavodumuzda qablaşdırılan Özgədəbəy bulaq suyu son texnoloji imkanlardan istifadə edilərək laboratoriya analizlərindən keçir. Modern üsluplar tələb olunmaqla keyfiyyət nəzarətdə saxlanılır. Qablaşdırılan Özgədəbəy markası bir neçə ölçüdə sizlərə dadına baxmanız üçün tədarük olunaraq zavodumuzdan marketlərimizə yollanır. Hər mövsümdə dadı damaqlarda qalan Özgədəbəy ailəlikcə İçəcəyiniz bulaq suyu. Bəli, Özgədəbəy sular o dağlardan yığılıb. Bax, buz bulaqlı bu sulardan, dəyərli izləyicilər, Özgədəbəy sularını alın, gözəl formada, sağlam. Bax, bu sulardan alın, için, sağlam olun. Onsuz bu dəqiqə çox imkan olmur o bölgələrə getmək. Buradan Gədəbəyə gedib o suları gətirincə, Ulduz 44-55-ə zəh vurun, Özgədəbəy suları düz mənzilinizəcən gətirilsin. İçin, o biraz ürəyiniz içinizdə sərinləsin və sağlam olun. Su doğrudan da sağlamlıqdır. Su, təmiz su hər birimiz üçün vacib və vacib lazımdır. Və yenə musiqi. Onu da deyim ki, Samir Bayramov və oğlu Nurlan hər birinizə salam deyir, təşəkkür eləyir. Səyyad, sənə xüsusi, Zar, sənə, o cümlədən Roman, sənə salam deyir. Ondan Tovuz, Daşkəsən, Gədəbəy, Şəmkir bölgəsindən çoxlu sizə zəhlər var və hər birimizə təşəkkür edirlər. Borçaldan da zəh var çoxlu, onu da deyim. Və Naxçıvan bölgəsindən zəh var. Eşk olsun. Bəli. Yəni, sizi bu dəqiqə Azərbaycanımızın hər bir bölgəsindən, Cəllabaddan zəngimiz var. Zaqatalardan İsmailin atası zəh vurub, bizim rejissorun atası.
Mən də xüsusi salamı yetirirəm. Çox sağ olun, var olun. Allah sizi qorusun. Və sizə eşidək. Mən bütün böyüklərdən üzr istəyirəm. İndi elə barmağım birdən sürüşdü, getdi bu mahnıya. Çox üzr istəyirəm. Son beşik balaca evdə bir Xəlil bala var. Bax, adı odur, qısasını deyirəm. Bu mahnıyə yatır adam. Özü milli sazımızda da ifa edirəm. Öz babasının sazında da ifa edirəm. Şükürür. Ancaq bu mahnı qısa edəcəm bu mahnı. Onun arxasınca Halil İbrahim edəcək. Kıvırcık saçlarına
Şaşırdım nereye giden gönül senin ellerden. Şaşırdım nereye giden ellerde güzel çoktur vermezler bana giden. Ellerde güzel çoktur vermezler bana giden. Ha gönül usma gönül zulmetme bana gönül. Sağ olun, var olun.
Biraz məşq olmayıb deyə ona görə. Çox gözəl alındı. İndi roman sağ tərəfə baxıram. Roman sizdən biraz aralı qalıb. Roman, ama roman size koşulabilmir. Niye okumuş? Ama yo, indi okuyacak. Bu dakika okuyacak. Ramik bizim tanıdığımız müğənni Ramik. Ağcabədidən bu dakika deyir, ailəlikcə sizə baxırıq. Hər birinizə salam deyir. Ramik, biz elə səni və sizin ailənizi salamlayırıq. Çox sağ ol, var ol. Və salamlarını da eşitdin, yəqin ki, çatdırdım. Çox təşəkkür edirəm, eşq olsun. Deyəsən, Gədəbəyin o, o çiçək çayı sənə düşdü. İnşallah qismət olsa, bugün gedəcək. Ayın 19-udur. Ayın 22-si Toza səfərim var, ancaq Çerez Gədəbəyə gedəcəm. Onu götürmək lazım. Ardan bölgəsindən Tofiq Həkim. Bizə bu dəqiqə baxır və sizləri salamlayır, çox təşəkkür edir. Görün, bilirsiniz, o qədər zəhmət gəlir ki... Çox üzr istəyirəm, çox sözünüzü böldüyümə görə, çox üzr istəyirəm. Estağfurullah, buyurun. Mən Toz bölgəsindənim. Yarı füzülü, yarı Toz. Bəli, mən ancaq doğulmağına Mehtiyabadda doğulmuşum, mən bütün Mehtiyabadlıları salamlayıram. Və bütün salamlayaq, bizim də mən salamımız olsun. Mən bütövlükdə Azərbaycanım da. Bütün Azərbaycanımızı salamlayaq. Bəli. Və bu arada bizim redaktor Kəmalə xanım, Mikail Zadənin gözəl bacısı uşaqları var. Roza xanım toy elədi, artıq onun balaca bir gözəl gələcəyin əskəri var. İnşallah yaşı da tamam olacaq, amma bu yaxınlarda bir iki üç gün olar. Bacısı kızının Fatimənin artıq xına yaxdısı olub, ailə öz aralarında eləyiblər. Elə fürsətdən istifadə edeyim. Bax, bu ifa da onun üçün bir təbrik olsun. Kəmalə, mən Fatiməyə də xoşbəxtliyi arzulayıram. Arz edirəm ki, o da Roza bacısı kimi xoşbəxt olsun, gözəl ana olsun, qucağına o belə o deyirək, nur topu kimi. O da qucağına bir evladı olsun, qucağına olsun və sən də bir xala kimi bacının, qardaşının uşaqlarına baxıb fərəhlənəsən, həmşə üzün gülsün Kəmalə. Kəmalə Mikayəzadə doğrudan da mən çox sevdiyim və bir, doğrudan o mənim üçün bir bacıdır. Onu öpürəm. Kəmalənin tək qələmi yox, insanlığı. Bəlkə də o qələmindən də böyükdür. Onun o xarakteri, səmmiyyəti çox, çox istəyirəm də. Öpürəm, Kamış, səni öpürəm. Biz Kamış deyirik ona. Və Roman, sən sakit dayanmışsan, fürsətdən istifadə edib, deyəsən, rayondan gəlmişsən, yorumunu alırsan. Amma... Maşallah, sənətkar qardaşlarım. Oxuyurlar, mən də bir tamaşaçı kimi. Yox, sən tamaşaçı kimi dəvət edilməmişik, sən də oxu. Yox, sadəcə olaraq, Roma bəyəxtəndən mən bir balaca o səsim ki, işləmədi, mən çay içdim filan 5 məkan. Roman arada göz edir ki, sən də köməkli elə, mən çay içirəm axı. Romanı biraz sazda çox əziyyətə verdik. Niyə? Yox, yox, əziyyət yoxdur. Valla. Gözəldir, gözəl. Doğrudan da sizin bu səsinizin sehrinə düşdü. İndi siz Romanın səsinin sehrinə. Müşbələk. Roman qardaşımdan demək olar ki, biz pastayanlı. Pastayanlı həmişə. Həmişə. Hər bir zaman. Hər bir zaman Roman qardaşımdan danışırıq. Roman kəndi çox sevən adamdır. Nə vaxt zəng edirsən, toğuzlar. Olar, mən sizə bir söz deyim. İnsan doğulub boya başa çatdığı o eli, obanı sevməlidir, ona bağlı olmalıdır. Onun o çınqılına, palçıqlı yollarına... Hər birimiz sevir, yox heç. Bəli, heyran olmalıdır. Ancaq roman sənəti o qədər böyükdür romanın, həqiqətən. Başı qarşıb kənddə. Biraz tənbəllik eləyir. Yox, indi mən qoymaram axı o tənbəlliyi eləməyə. Görsən, sizlərlə bərabər... Yox, orada işləyirik. Yox, hayqa, orada işləyirik. Nə işləyirik? Roman, var olun. Var olun, mən də təbriklərə qoşuluram. Fürsət tapıb. Romanla bir ebeysə. Təbrik edirəm. Rıza əminin təbrik edirəm ad gününü. Sağ olun. Allah var eləsin bu dəyərli insanı. Allah ömür versin. 56
64. Ben biraz bir rəqəmi tərsinə demək istəyirəm. Düz demisən. Allah uzun ömür, can sağlığı versin. Və mən fürsətdən istifadə eləyərək elimizin, obamızın dəyərli oğlu, aqsaqqalı Namazəli müəllimin adı günüdür. Onu təbrik edirəm. Nə gözəl, nə gözəl. Təbrik edirəm. Allah var eləsin. Namazəli müəllim, sizə 100 yaş ömür arzuluyuruq, sağlam. Allah ömür versin Namazəli müəllimə. Bu qarda salamlayıqdır. Mütləq, bu qarda. Bəli, bu qarda qardaşdır. Nə ifa edəcəksən? Bax elə, sənin ifan Namazəli müəllimin şərəfinə yesin. Nə gözəl. Bir də Nə gözəl. Bəli, Allah ömür versin Rızamiyə. Hər ikisinə. Elə ad günü olanların hər birinə ərmadan olsun. Buyurun. Nə yaxşı ki doğulmuşsunuz, nə yaxşı yenə. Nə gözəl. Görək, roman... Azadlı. Tək özüm olsun. Tək, xayiş eləmək. Bizi qatma, sən sabahdan istirahat edirsin. Nə gözəl. Roman mikrofonu. Ayrım. Arada bir özünüz də qoşun olun. Hə. Nə gözəl. Çox gözəl şeirlər var romanın. Romanın şeirlərinə mən az çox hərdən bir vaxtlar bir də görürdüm gözəl şeir yazanda zəng edir şeirindən deyirdi. Yalan, yalan, yalan.
yalan dünya, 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 hey boşalıp dolan dünya, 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 yalan, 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 yalan dünya, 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 hey boşalıp dolan dünya. Yetişmek için menzile gidiyor.
gece, gündüz gece, gündüz gece, gündüz gece. Gidiyorum gündüz gece, gidiyorum gündüz gece, yürüyorum gündüz gece. Gidiyorum gündüz gece. Bulut dağlara, kar davarlara, cahil çarlara gölge düşürür. Bulut dağlara, kar davarlara, cahil çarlara gölge düşürür. Her mühür yaptıran Süleymanoğlu, her mühür yaptıran Süleymanoğlu, her şanı dillere gölge düşürür Mehmet Emin, gölge düşürür. Çallara gölge düşür, bulut dağlara, karga bağlara, cahil çallara gölge düşür. Eşk olsun, çok teşekkür ederim. Yine de ben tamaşaçılarla sağollaşacağım. Sonluğu güzel. Üçünüz bir yerde bir ifayla. Siz de tamaşaçılarımıza sağol diyeceksiniz. Ağcabed'den Bünyad müəllim her birinize teşekkür edir. Səyyad size her birinize teşekkür edir. Ve o cümleden bizim hərbiçimiz Nesimin Qarabağlı sizlere teşekkür edir, salam deyir. Bəli. Ve benim sağollaşmanım gelip çatır. Çünkü ben tamaşaçılarımızla sağollaşım. Siz ise güzel bir üçlükdə, bir ifa ile tamaşaçılarımıza sağol deyin. Olar mı? Hepimiz. Ve değerli izleyiciler, ben sağollaşım. Siz buyurun. Sağ olun. Allah amanında kalın. Tanrı sizi korusun. Həmişə üzünüz gülsün, nurzu, bərəkət, sağlıq daim sizlərlə olsun, dəyərli izləyicilər. Allah amanında. Buyurun. Thank you.
Götür buradan tozlarımı uzak.